Elə bil bu kənd nəsə hamının yadından çıxıb, heç kəs baxmır. Niyə belədir bilmirəm mən. Bilmirəm niyə biz düşman olmuşuq. Acı bunu işləyin ki, işmək məyə ilə gəlir ki, bunu ilə ələyək də yumaq olmaz. Ancaq biz bunu əlaçsız şəkildə içirik. Göyçayda baş verən sel hadisəsi kəndlərə təkcə su yox, həm də zibil daşıyıb. Biz ucu yaşamağa yer tapmırıq. Rayonun məişət tullantıları kəndlərin yaxınlığındakı dağların arasında qalan dərəyə toplanır. Bu dağlar kəndlərin örüş yeri, dərədən axan suya qarışan arxlar isə onların yeganə içməli su mənbəyidir. Bu yağış yağan kimi, bax, bu axan suyu gedir qarışır bizim su arxımıza. Biz ondan sudan istifadə edirik, içirik. Kənddə krant yoxdur. Yəni, bütün evlər bu sudan istifadə edir. Malımızın da bir gedən örüş yoldu bu. Burada 1000 hektar bizim örüş yerimiz var. Biz örüş yerimizə keçib gedə bilmirik malına. Malımızın əyağını şüşə kəsir, qlyonkan yiyir, ölür, şiprisi yiyir, ölür. Bütün balinsiyaların, hər şey bax buradadır. Mənim keçən iki nəyi nəyim ölüb. Mən nə qazanıram ki, mən iki nəyi nə verməliyəm. Burada kiminsə səhlənkarı rüzbatından. İcra hakiminin nümayəndəsi, zibildara icra hakiminin nümayəndəsi durub orada. Bura keçən hər bir maşından 10 manat yer pul alır. Amma o pul hara daxil olur, məlum deyil. Kimlərsə pul qazanacaq. Nəsə yaxşı bir dövran sürəcək, yaxşı maşınları dərləyəcək, əziyyətini biz kasıblar çəkirik. Təsərrüfatı məhv eləyib. Mənim şəxsən özümün və qardaşımın iki malı ölüb. Onlarla baş malı ölüb. 10 minlərlə cəmatı ziyan dəyib. 10 minlərlə. Mal gəldi, bax gördüyüsünüz, mal bax orada. Həmən zibri deyir, axşam gedəcək onu. Yəsi sağacaq. Nəsə, o ağartını çıxaracaq, bazarda çıxaracaq. Onun da həm siz, həm mən, həm qeyrisi ondan istifadə edəcək. Zibil poligonundan 3 kənd Qarabaqqal, Bığır və Hacalı kənd əhalisi əziyyət çəkir. Kəndlilər deyir ki, sanki dövlət bu yerlərdə insan yaşadığını unudub. Buradan getmək mümkün deyil. Ya, yox, oradan yox. Bu cürə mənzərəni, bax bu dağları. Görün, nə günə qoydular. Bu millətin əlindən alıb elədilər poligon. 1000 hektar ərazi var. Cəmat malın qarasını sürməyə də indi yer tapmır. Kəndlilər 10 illərdir sərasər dövlət qurumlarını gəzir, şəraitlərini danışır. Lakin nə paytaxtdan xoş bir xəbər gəlib, nə də dəyişən yerli məmurlar vəziyyəti düzəldib. Burada nələr yoxdur, hələ mən ayıb edirəm deməyə. Bütün rayonun zibili, hamısı bax bura gəlir. Kəndin yolu yox, suyu yox. Zibilxana, kətdə yenə deyirəm, 15 dənə onkoloji xəstə var bir kətdə. Biz nə vaxt bu canımızı qutaracaq bu bəlalardan? Nə vaxt da qədər bizə vədlər, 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 yalan vədlər veriləcək? Ancaq anladırlar ki, güya biz zavod dikəcəyik, emal olunacaq, yoxdur heç nə. 2018-2022-ci illər üzrə dövlət proqramına bəlk məişət tullantılarının idarə edilməsi üzrə obyektlərin tikintisi də daxil edilib. Lakin Ekologiya və Təbii Sərvətlər Nazirliyi məsələ ilə bağlı suallarımızı cavablandırmayıb, bizi yerli quruma yönləndirib. Göyçay rayon icra hakimiyyətindən bildirilib ki, rayonda məişət tullantılarını emal edən müəssisə yoxdur. Bu səbəbdən zibil dağlıq ərazidə toplanır, üstü ya torpaqla basdırılır, ya da təbii çürümə yolu ilə məhv edilir. Müəssisənin tikintisi üçün Nazirlər Kabineti sərəncam verməlidir. Evə qonaq gələndə soruşur ki, arxdan suyudur, yoxsa arxın suyudur. Arxın suyudursa çay içmişmiş. Bu da görün ki, bunu nə içədir? Qorxusundan içmir. Dövlət qurumları məsuliyyəti bir-birinin üzərindən atarkən, kəndlilər bir günü də çirkli hava və qoxulu su ilə başa vurur. Cəmatə gedən su.